Türküm olsan İgit suvarım benim. Bir kervan olsan sen arazım olsan yine suvarım benim. Aleyküm selam. Cere bile, cüre bile. Sana ne var hara bile? Artık gelmemişim ne keçmişi. Maşından imtina eledik. Dedik ki bu evde sağlamlığımızı qeydine qalaq. Rayonlara artık velosipedle gideceğiz. Çok sağ ol. Yolumuz bile suvaradır. Sağ salamat çatarıq inşallah. Şehrim sen, gazelim sen, ulu diyarım benim. İlkim sen, ezelim sen, bile suvarım benim. Şehrim sen, gazelim sen, ulu diyarım benim. İlkim sen, ezelim sen, bile suvarım benim. Deyəsən gəldi çatdıq. Gəldi çatdıq. 6 saatdır dayanmadan bu yolu gəlirik. Biləsi var da maşınla gələndə belə 3 saatlıq yolda, amma velosipedlə 6 saatə gəldi çatdıq. Artıq hava da qaraldı. Biraz dincimizi alaq. Yolumuz biləsi varın Ofçu Pərə kəndindədir. Ümid edirəm ki biz ciyər axşamına gecikmədik. Yolumuza davam. Biraz da piyada gedim. Nəfəsimi dərim. Yorulmuşsunuz deyəsən. Çox. Çox yorulmuşum. Adətən idman zallarında 1 saat, 2 saat velosiped sürürük. Çox əziyyətlidir. Ofçu Bərə kəndinə çatdıq. Düzdür, velosipedlə tam gələ bilmədik. Səlyan postundan düz biləsuvarın içərisinə girənə qədər 6 saat vaxt itirdik. İndi təsəvvür edin ki, biz Bakıdan biləsuvara gəlsəydik bu kəndə, biz yəqin ki, sabah axşama gəlib çatardıq. Ona görə yolumuzu maşınla davam elətdirdik. Çox yorğunam, çox. Buradan ümumiyyətlə bütün velosiped sürənləri salamlayıram. Sizdə böyük enerji, böyük ürək var ki, siz hər gün bu qədər yolu məsafəni qət edirsiniz. Bu arada bizim operatorlarımız da velosiped sürəndilər, Visal və Emil. Leylan velosipedini uğrayıb ara gecəm. Yolçu yolunu görəm. Atası gedilir. Atası gedilir. Saatlarımız ona qalır. Bu vaxt ciyər qalar. Axşamınız xeyir. Necəsiz? Işıqlarım çox sağ olun. Həmişə çox sağ olun. Bax bu da sənin adın Leyla. Leyla. Demək biz bu həyətdə olmuşuq. Neçənci il idi? 2014-cü il. 2014-cü il. 3 il keçdi. Balaca qızımız oldu. Necəsən Leyla? Dinən sağ ol. Xali dinən sağ ol. Neçə yaşı var? 3-ə keçib. Üçə keçdi. Allah saxlasın. Bu bizim ənənə boğçasının balasıdır. Biz xahiş edəcəyik bizim montajörümüzdən həmin o görüntülərə qayıdaq. 2014-cü ildə bu kənddə, bu evdə, bu qapıda biz bir toyda olmuşuq. Əziz tamaşaçılarımız, gəzə-gəzə gəldik, çatdıq Ofçu Bərə kəndinə. Gəlin sənə, təbrik edirəm. Gəl, öpüm, xoşbəxt olasan. Gəl bura görüm. Adın nədir? Əfsanə. Qatda qalan bir toy olacaq sənin toyun.
Bəs eləyir. Bugün kimin toyudu? Bugün kimin toyudu bəs? Bugünlərdə yenə qızımın toyudu. Sizin neçə dənə qız var? Üç qızım var idi. Bak, bunun toyunu çəkmişsiniz siz. Necəsən? Bəs bu kimdir? Bu da balam. Bu da mənim balam. Ay Allah, Allah saxlasın. Bunun adı nədir? Ruhiyyə. Ruhiyyə, Allah bəxtlərini versin. Siz bizi gözləyirsiniz. Bəli, sizi gözləyirik. Heç kəs yemək yemir. Biz yeməsinə də gəlməyib. Onda gedir tez yeyək, yoxsa cəmat etirazlarını bildirəcəklər. Axşamınız xeyir. Günahkarıq bilirik, siz də hamınız açsınız, ciyəri gözləyirsiniz, yoxsa yemirsiniz? Nəsə yiyən oxşayırsınız, rahatsınız. Yemək ehtiyac yoxdur, sizi gözləyirik, sizin gəlişinizi, xoş gəlirsiniz. Haradan gəlmişsiniz? Biz yaxın kətlərdən gəlmişik. Ciyəri yeməyə gəlmişsiniz? Yox, təkcə yeməyə gəlməmişik. Nəyə gəlmişsiniz bəs? Gəlmişik ki, Fərrux kişinin sevincinə şərik olaq. Mübarəkbazlıq eləyək, xeyir dua edək. Mübarək nə? Mübarəkbazlıq deyirlər də. Hə, yəni, onu birinci dəfə də eşitirəm. Bəli, qulaq deyir, gündə bir söz eşitməsə. Siz də xoş gəlibsiniz. Sağ olun, çox sağ olun. Həmişə xeyir işlərə gəlir. Ay, maşallah, nə qədər ət var. Bəxtdən bugün hava sərindir. Yorulmayasınız usta. Necəsiniz? Sağ olun. Üzünüzü belə çöndərək, biz sizinlə də tanış olaq usta. Əli, sağ olun. Bu kənddə yaşayırsınız? Yox, Amankənddən. Amankənddən. Amankənddən bu kənd deyəsən yaxşı dostdur. Ya, dostdur. Elə bir dənə heyvandır? Xeyr, bir cöngə kəsmişik, iki dənə də quzu. Bir cöngə, bəli, iki dənə də quzu. Bəli. Quzular amma burada deyil, hələ cöngə. Oradadır, bu cöngə. Necə kilo oldu o cöngə? 173 kilo. Ay maşallah, nə qədər qonaq çağırdınız? 400 nəfər. 400 nəfər. Bir 100 nəfərdə uşaqlar olacaq, olacaq 500 nəfər. Gələcəmin 400 nəfər götürmüş. Uşaqla bərabər. Hamısını bir yerdə götürmüşəm. Xoş gəlirsin. Malın ciyarı. Malın ciyəri. Yox, düzün demişlər. Heç bir qonağa heç nə verməyiblər. Yox, heç nə verməmişik. Açmamışıq ağzını, sizi gözləmişik. Qonaq gəlir, gəlsin qonaq. Sonra qazan açarıq. Onlar qonaqları gətirin qab-qacağını, qonaqlara yemək verin. Sonra narahatçılıq olmasın, ha. Burada kebab da pişirirlər. Kebabı mənə görə pişirsiniz, yoxsa qonaqlara? Hazırı var. Mənə görə pişirdiniz, yoxsa qonaqlara görə? Qonaqlara görə pişirib hazırı var. Mən də sevindim ki, mənə görə. İstəqə indi pişirəndə pişirib hazırı var. Sən özüm pişirdiniz. Siz pişirirsiniz, yoxsa siz? Mən köməkçiyim. Ha, sizin köməkçiyim. Ay, maşallah, hiss olunur. Hə, 17 idi bu işlə məşğulam. 17 ildi. Keçən dəfədən yadımda qalmayıb kebabın da adını. Bir xatırlayarıq. Hə, xatırlayarsın. Pişəndən sonra.
Mikrofonsuzdan yaxşıdır. Mənə elə biri bəsdir, nənəmiz. Qoyun alçağını götürüm, mən də gəlim bura. Mətərsiz. Sağ ol, sən necəsən? Yaxşı. Həmişə xeyir işlərdə görüşək. Allah. Vəziyyətiniz necədir? Vəziyyətimiz yaxşı baxırlar mı sizə? Hə, niyə baxmırlar ki, yaxşı baxırlar, yaxşı dolanırıq. Bu 2014-dən bu günə nə dəyişdi həyatınızda? 2014-dən. Yəni o toydan, o toydan bu toya qədər, bu yana, bu günə kimi. Övladlarımdan məsələn evləndirdim, ailə həyatı qurdular, nəvələrim oldu, elə nənə üçün bundan böyük şərəfdir. Nəticə olmadı? Yox, hələ nəticə yoxdur. İnşallah nəticə görəsiniz. Sağ olun, Allah sizə də qismət eləsin, hamını xoşbəxt eləsin. Bu təzə evlənənlər də, ailə həyatı quranlar da xoşbəxt olsunlar, neynim necə eləyim də qalmasınlar. Bizim də evlatlarımız onun içində, amin. Siz də onun içində. Amin, amin. Dədə baba qaydasını yerə süfrə sərilib, elə yiyəcəksin. Qadınlar burada oturur da, indi sabah toyda ora gedirək. Hamımız ora giyəcəksin. Dəvət eləsələr ora, olmasa deyəcəklər, yəni keçən dəfə kimdən, keçən dəfə yarımız necə burada oturduq. Yer olmadı da, qonaq çox olmadı. Bəs xanım kimdir? O da qonşudur. Allah xeyir eləsin. Adın nədir gəlin? Bahar. Bahar, neçə yaşın var? 23 yaşındayım. 23. Bəyimizin neçə yaşı var? 28. 28. Qohumdur? Bı. Nəyindir? Nəsildir. Nəsildir, uzaq qohumdur, hə. Bahar, bəs bizim oğlamızı necə bəyəndin? Qohum iduq da, həyətə gəldi. Bacın toyunda görüb bəyəndi, yoxsa? Xeyir, həyətə işləyirdi. Orada gördü, bəyəndi. Orada gördü, bəyəndi. Sən də həmən razılaşdın. Xeyr. Nə qədər oğlanı süründürdün? Bir həftə də ara oldu. Evin tikəsin, bir həftə süründürmək olur. Bir ay, beş ay, bir il. Gəlir, gedir, gəlir, gedir. Sizin o vaxtda elə olar. O vaxtda sizin dövrünüzdə. Ki, süründürmək. Əziyyət çəksin. O da olur, elə də olurdu. Sizdə oldu elə? Yox. Sizə də asandı, dediniz ki, əziyyət çəkmək, gəl. Yox, asandığına yox. Biz üçün tanıdıq da bir-birimizi, biz yad idik tamam. Sizin yoldaşınız yad idi? Yaddı da, mən özüm rayondan ha. Biləsi var mı özünüz? Məllimə işləyirdim. O da rayonda incinər işləyirdi. Nəsə yoldan gəlib gedəndə, yolumuz bir idi. Mən məktəbə gedəndə, o da oradan gedirdi. Görmüşdü, tanıdı. O bizi tanıdı, biz onu tanıdı. Haradasa bir... bir il, altı ay kimi çəkdi. Sonra toy elədilər. Sonra yox, nişan. Nişan da yenə bir il qaldı. Ondan sonra toy oldu. Nişanlı qaldınız? Bir il. Bir il nişanlı qaldınız. 4 ildir, 5 ildir təndirdə çörə pişirirəm. Sən özün pişirsən, inək də sağırsan. İnəyiniz var? Sonra nə inirsən? Yağını, pendirini, şorunu sən tutursan. Cücə saxlayırsan, toyuq saxlayır. Yox, cücə mamam saxlayır. Amma malı heyvanlara, ondan sonra təndirə çörə özüm edirəm. Və salam da doşab alıblar, bal çıxıb. Gedib onların inəkləri var, yəqin kömək eləyərsin. Yoxdur, indi alarlar. Bu müsahibədən sonra biləcəklər ki, sən inək sağa bilirsən, gedib inək alacaqlar sənə. Deyəcəklər bizə də şorundan, qatığından, peynirindən hazırla. Allah xoşbəxt eləsin səni. İnşallah sabah səhər-səhər görüşərik. Sən də o vaxta qəşəm bəzənərsən. İnşallah. İnşallah. Kimin ağrıyır canı? İçilən çay doğma olmalıdır. Xoş ətir və rahatlıq verməlidir. Min bir dərdin dərmanı çay. İçinizi isitməli, söhbətlərə dad, xeyir işlərə şirinlik qatmalıdır. Çayın sayı olmaz, içdikcə için. Bizi birləşdirən səbəbdir çay. Azərçay, doğma çay. Ənənə boxçasının növbəti sponsoru Sun Gigiyenik Kağız markasıdır. 20 ildən artıqdır ki, sərfəli salfetləri, qutu, kağız və cib dəsmalları sağlamlığımızı qoruyur. Sun salfetləri hər cür çeşiddə, naxışlı, bəyaz, rəngli olaraq balaca, böyük qablaşdırmada təklif olunur. Kağız dəsmallarının istifadəsi mətbəxtə nəm bez əskilərin yaydığı
xoş olmayan qoxudan, evlərdə mikroblardan qorumanı təmin edir. Nikos kosmetika brendi yüksək keyfiyyətli məhsulları ilə alıcıların müsbət rəyini qazanıb. Biosense müalicəvi şampunu ilə bazara daxil olan Nikos brendi alıcılara bütün növ saç və dəri tipləri üçün müxtəlif şampun çeşidləri, duş geli, dəriyə qulluq kremləri, təraş üçün köpüklər, təraş sonrası balzam və losyonlar, həmçinin antiperspirantlar təklif edir. Təbii tərkibə malik olması Nikos məhsullarının rəqiblərindən fərqləndirən əsas amildir. Brendin əsas məqsədi müştərilərin sağlam dəri arzusunu gerçəkləşdirməkdir. Rəsmi sloganda təsadüfü seçilməyib. Dərinizə dəyər verin. Yorğunluğu üzərindən götürən, yaşlanma prosesini gecikdirən və dərini ölü hüceyrələrdən təmizləyib parlaqlıq verən duş geli sizin gündəlik istifadədə ən lazımlı vasitəniz olacaq. Xüsusi minerallar və qliserinlə zəngin bu gellər dəri baxımını təmin edəcək. Yüksək keyfiyyətə malik olan Nikos'un məhsullarını siz supermarketlərdən əldə edə bilərsiniz. Açıldı. Axşam necə yorğun idiqsa, getib biraz dincəldik. Bugün də qız toydu. Artıq hazırlıqlar yekunlaşıb. Hər kəs oğlan evini gözləyir. Bir daha salam olsun. Hiss olunur ki, çox yorğunsuz. Bəli, yorğunum. Necəsiz Fərux dayı? Dünən yaxşı rahat danışa bilmədik. Sizin də həm başınız qarışıq idi, həm də biz yorğun idik. Təşəkkür edirəm. Xoş gəlmişsiniz. Allah qızınızı xoşbəxt eləsin. Allah sizləri var eləsin. Sizə minnətdarıq, təşəkkür eləyirik. Bəli, yorğun da olsaq, toyumuzu davam elətdirəcək. Allah qoza sizləri. Yatmazsınız deyəsən gecədən. Yox, yatmamışıq. Hiss olunur. Fərux dayı, sonuncu uşağınızın xeyri işidir, yoxsa var? Sonuncu qızımda, hələ bir oğlumda subay qalır. Böyüdü, yoxsa balacadır? Gəskər gedib gəlib. Allah qoza elə bu yaxınlarda da onunla işini zamanlayacaq. Qız tapmışsınız? Yox, hələ tapmamış. O qız özü tapmalıdır, mən tapmalıdır. Yox, dedim, bəlkə artıq gözaltı eləmişsiniz, qohum-əqrəbədən kimisə qızım. Yox, onun şəxsi işidir, bir şəxsişə getmərik. İstərik ki, ballarımız xoşbəxt olsun, özü sevsin, özü tapsın, biz də gedək qapı açaq. Lap yaxşı. İnşallah onu o gün də görərsiniz. Sağ olun, çox sağ olun. Necəsiniz? Həmişə siz gələsiniz. Sizdən girmişsiniz evlərə. Çıxmaq istəmirsiniz. Gedin, gedin, biz də getdik. Necəsən? Sağ ol, Allah kimi əz olsun, yaxşı. Yoxsa balalarına mı? Yatırlar. İkisi də. Nə yaxşı, sağ olun, çox sağ olun. Artıq hər şeyi yekunlaşdırmışsınız. Bütün hazırlıqlar yekunlaşıb. Bir dənə qalıb oğlan evin gəlmək. Qızın cehizləri hardadır bəs? Elə gəlməyib, onlar da özləri gətirəcəkdi. Cehizlər? Yorğan döşək, yox hələ cehiz salınmayıb. Nə vaxt olacaq oğlan toyu? Elə bilinmir də, evə hazırdır, ev tikir. Evi gözləyirsiniz. Bəs belə xırdapara əşyalarını hazırlamışsınız? Bəli. Bu mərtəbədə kim yaşayır? Burada da biz oturuq. Bəs aşağıda kim yaşayır? Orada da, orada yiyib içirik. Burada da yatırsınız. Hansı otaqdır? Hə, oradadır sənin cehizlərin. Bu nədir, yundu elə? Yun. Hələ döşəklərin tutunur. Oğlan toyu bilim, ona görə qalır. Hə, 4-də gündə yerə çəkmiş. Oğlan toyunu vaxtı təyin olsun. Hə, ondan sonra salınacaq da bunlar hamısı. Nə qədər tutacaqsınız döşək? Mamam bilərdi onu. 4 ədəd tutulur, nə yəni? 4 yorğan, 4 döşək. Beləntidə. Bir dənə taxt döşəyi bəli. Əla, bunları amma tutursunuz artıq? Öz cihizimiz var. Hə, bunlar sizindir. Bunlar sizin özünüzün. O vaxtdan qalıb. Yoxsa təzə tutmuşsunuz? Yox, yox. Təzə üzlərin təzə kəsmişik. Amma sizin özünüzün cehizlərinizdir. Əla. Bu da qızın əşyaları. Qab-qaşığı. Amma bu elə belədir də. Yəqin ki, oğlan toyu təyin olunar. Həm də qız toyunda yığılan vəsaitdən gedib digər yerdə qalan cehizləri alacaqsınız. Elədir ki, var. Hə?
Oğlan ev tikir yoxsa qaynananın evidir? Yox, ev tikir, ayrı evdir də, yəni hazırdır. İndi az hazır olan kimi az qala da bitirməyinə. Ona görə qalıb toyda, yoxsa onda siz toydan yığılan pula orada meybili götürməyəcəyik. Yəni pulu ona verəcəyik köməklik kimi də, o evin düzətsin. Sonra meybili gələcəkdir, ikisi bir yerdə yavaş yavaş hissəyir. Siz haradan gəlmişsiniz? Səlyanlı. Siz Səlyanlısınız, yoxsa Biləsuvarlı? Yox, Səlyanlıyam. Gəlin kürün üstündə, sizin çəkruşunuz olub, bizim kürün üstündə balıq yemişsiniz, o yadınızdan çıxartmıyor. Kür çayın üstündə, sizin çəkruşunuz olub, baxmışam. İndi mənə deyir, sizin burayla nə əlaqədir? Bacı yox. Mən sizə soruşuram, Biləsuvardansınız, deyirsiniz, yox Səlyanlı. Yox, Səlyanlı deyil, Biləsuvara gəlib də. Siz Səlyanlısınız. Mən də Səlyanlı. Hə, siz Səlyanlı Biləsuvara hələ gəlmişsiniz. Siz amma Səlyanda qaldınız. Səlyanda qalmışam orada. Siz Səlyanla Biləsuvar. Bu yoldaşınız qohumu idi o vaxt? Bəli. Tanış idi, atamdan da elə bir ki, dost olublar da, onun atası. Elə bir ki, nəsə qızı deyirlər ki, şeylə də almaq lazımdır oğlum. Çünki mehribançılıq... Bəs sizi kimə verdilər? Biz o, mən özüm gedmişəm, orada işləyirəm, indi xəstəxanada işləyirəm, tip işçiyəm. Elə qalmışam Səlyanda, bacım gəlib. Hər ən bir qismətidir də. Səlyan Sərindir, yoxsa Biləsi var? Yox, Səlyanda. Səlyan Sərindir? Biləsuvardan Səlyan Sərin. Əlbəttə ki, kürün sütdür. O yüzə də köçürük kürün sütdür, bu yüzə də köçürük kürün sütdür. Su sərinlik verir, hə? Əlbəttə ki. Bəs Biləsuvara nə sərinlik? Biləsuvarda nə var ki, yazdıq quru torpaqdılar da, nə işləyir? Elə bil ki, burada anadan olmamısınız da. Mən burada olmamışam, Səlyanla anadan. Ay, dedəm, vay, çaşdım. Demək ki, burada anadan olsaydınız, buranı tərifləyə. Əlbəttə ki, hər ən öz vətəni. Hər ən öz vətəni. Özün özü harda olub orada doğmadı da hər ən öz vətəni. Buradan bütün Səlyanlı cəmaatını salamlayırıq. Sizin simanızı bütün Səlyanlara buradan sevgi dolu öpücüklər. Gördüyünüz kimi toyda növbə yaranıb. Hər kəs öz növbəsini tutub. Gözləyir ki, bəy tərəf gəlsin, bəy gəlsin ki, mağara açılışını elan eləsinlər. Ondan sonra qonaqlar öz yerlərini alsınlar. Saat 6-da məclis başlamalıdır. Saata baxın. Saat 7 işləyir. Bəy hələ yoxdur. Qonaqlar indi narazılıq, etirazlarını bildirəcəklər. Mağardan əlavə kənarda da qonaqlar üçün masalar açılıb. Süfrələrdə baxaq nə var. Toyuq soyutması, mövsüm salatı, tərəvəzdə, pendiri, doğası, şirələri, meyvə də var, çörək. Hələ ki, bunlardır. İsti yeməklərdə qonaqlar tam əyləşəndə, tam gələndən sonra süfrəyə veriləcək. Səhərdən sizi gözləyirik. Gözləməyimizə dəydi mi sizi? Nətərsiniz? Çox sağ olun. Çox sağ olun. Necəsiz? Xonçalarımız da qəşəng-qəşəngdir. Burada nədir? Səbət. Siz də gəlin, bir sizi də çəkək. Siz nəyisiniz oğlan evini? Bəyimizin. Bəyin bacısının qaynanası. Bəyin bacısının qaynanası. Siz? Xalası. Bəyimizin xalasısınız. Güzgünü sizə veriblər. Bəli. Siz? Xoş gəlibsiniz. Çox mübarək. Allah xeyrimizi versin. Xoşbəxt olsunlar. Başa çıxanlardan olsunlar. Gəlinimizin paltarı hansınızdadır? Budur. Gəlinlik paltarı o da qana. Hə, buradadır. Hə, gedin verin gəlinimiz giyinsin artıq. Vaxtdır. Buyurun, buyurun. Gəlin, utanmayın. Keçin. Və içəridə də var. Deyə hədiyələr verirlər, xonça gətirənlərə. Xonça gətirənlərə hədiyə verirsiniz. Hər xonçaya bir hədiyə. Bu nədir ki? Nədir bu? Süfrə. Süfrədir. Gəlin, gəlin, aparın. Gətirin bəri, əli gəlin. Qızıl xonçasına pul verirsiniz. Qızıl xonçasına pul verirsiniz.
şey giyinmişsiniz? Ağ bax, tertemiz. Ne tersiniz? Hoş geldiniz. Bayağı mənə deyirdiniz, mən çəkmə. Niye? Niye? Niye deyirdiniz onu böyle çəkmə? Bir olarak xeyir dua vermək istəmirsiniz mi? Niye vermirəm? Allah xeyrimi versin. Oğlundan da görsün. Nəvəsindən, nəticəsindən görsün. Amin. Hə, xoşbəxt amin olsun, yarayanlardan olsun. Bibi kimi təbrik edirəm. Gəlinimiz artıq bəzənib, düzənib. Gözləyir ki, oradan onu çağırsınlar və o məclisə gəlsin ki, həm qızılları takılsın, həm də qonaqlarına rəqs eləsin. Amma mağara keçməmişdən öncə mən sizə verişimizin sponsoru olan Nikos'dan çox qəşəng hədiyə gətirmişəm. Nikos sizi düşünərək şampunları. Şampunları, ondan sonra bədən üçün olan gel, kremlər, əl kremi, üz kremi, ondan sonra maye sabun, adi sabun, antipispirantlardan istifadə edirsən. Gəlin, çox keyfiyyətlidir. Yəni, boş deyil, ha, doludur. Buyur, istəsən bunu oğlan toyunda xonça düzəldib, apararsan oğlan evinə. Təşəkkür edirik. Dərinizin qeydinə qalın Nikosla. Çox sağ ol, təbrik, çox sağ ol. Bir dənə açın, baxaq, görək nə var burada. Axşam bu ətlərin doğranmasını, təmizlənməsini çəkdik. İndi görək siz onu necə bişirdiniz? Ciyar pişirmişdik, onu da çəkdik. İndi də yeməklərimizi asmışıq. Bunlar siz bişirmişsiniz, yoxsa kişilər? Bu baş poverimizdir. Baş aşbaz. Baş aşbazımızdır, mən üçün pover, mən qadın aşbazı. Bu da qabiyyamızı, bu da afsiyyatlarımızdır. Bir grup var. Siz gələndə komanda gəlirsiniz. Bir komanda yoxdur, bir komanda gəlir. Özünüz harada yaşayırsınız? Ağalı kənddə. Ağalı kənddən gəlir. Həmişə verilişləri, yaxşı verilişləri çəkəsiniz, toyları çəkəsiniz. Yeməklərinizi tərifləyirlər? Bəli. Nə deyirlər? Keyfiyyətinə görə yaxşıdır. Nə deyirlər? Deyirlər, 5 barmağın 5-ini də yalıyırıq, hə? Daxta olur yeməklər, elə deyirlər. Elə də, bəli. İndi nə bişirmişsiniz usta? Bığlama. Bir açın, baxaq görək. Ustadınız nədir? Həsən. Həsən usta. Görünüşündən mükəmməl. Gör nə qədər tərəvəz, göyərti, soğanı, biberi, limonu. Bəli. Bir də əlvizin duzu. Leyla xanım, dadına baxarsınız. Baxa bilərsiniz, sonra deyirsiniz. Belə görünüşü çox qəşəyindir. Görünüşü əladır. Deyəsən, aş da var. Aş da var, bəli. Aş da var. Biri o, biri bu. Qəliyəmizdə yerlədir. Demək, qonaqlara verəcəyik. Bəli. Zorlama. Zorlama. Sonra tikə kebab, lülə kebab, aş. Vəssalam. Ən qəşəy, ən dadlı yeməklər. Bir aşımıza da baxaq. Aşımızdır. İçinə nəsə qoymamışsınız? Yox, heç nə qoymamışıq. Pişmişik. Yox, belə ayrıca pişirmişik. Həsiz onu ayrıca. Altına qazmaq. Hə, altına qazmaq dökmüşük. Yumurtayla, undan bir yerdə. Bu da sizin qara. Şabalıq var. Hə, bu da biz aşın qarasıdır. Aşı kişilər yiyəcək, yoxsa qadınlar? Qadınlar da, kişilər də çoxsa, kişi də istəyir. Hə, çək, verəcək də. Yox, görsən ki, hansısa bir toya getmişik. Deyir ki, bunları qadınlar yiyəcək, aşı da qadın yiyəcək, qalan yeməkdə kişilər yiyəcək. Elə deyirlər. Az çırtılda. Göy aş yiyənsiz siz. Çalın, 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 ç
Ay bağda ne kadar meyve var. Eladı. Bağımızdan çok alçadı. Encir. Göyem var, alça var, armut var, ezgil var. Göyem de var. Gelin göyem çekin. Buradan der bilensin. Göyem yeri yetişmiyor. Çaldı. Geçen bundan kompot koyarsan, mürəbbə pişirersen. Yemeyeyim de ha. Bizi yad edersen. Yemeyeyim. Ye, ye, kurbandı sana. Yere dağıtma. Ye. Yığın verir. Yığın yedikler kızım. Ancak məhsul hələ ki alça var ha. Başqaları hələ tam yetişir. Çaldı, çaldı. Biraz da güvən yetişecek de alçaqda. Heç belə min ildə yaşasaydı, mənim heç hayalıma gəlməzdi ki, mən Leyla xanım için alma yığacaq. Çox sağ olun. Allah ürəyinizə görə versin. Hediyemiz var bizim sponsor Nikistan. Burada da eyniyle bacıda hansı neler koyulubsa çok keyfiyyətlidir. De bir sözle dərinizde değer verin Nikisla. Bu keyfiyyətli məhsullardan istifadə edersen bizi yada salarsan. Növbe geldi çatdı kendimizin kızıllarına. Oğlan evi hazırdır artık. Baxaq görə nə gətirir. Bugünden sen benim ömür yoldaşımsan, Tanrı'dan kısmetim alım yazımsan. Bugünden hemdemim can yoldaşımsan, başımın tacısan, sen öz yarımsan. Gel hoşbeht olak bir dünya bura. Çetin günde, en güzel günde, bir yerde olan, el ele tutan, göz göze bakan, hiç ayrılmayan. Sen subaysan, adın nedir? Reyale. Reyale, burada yaşıyorsan, başvura gelsin. Neç yaşın var? 18. Oynayacaksan? Sen de subaysan? Nişanlısan sen, he. Allah xoşbəxt eləsin. Adın nədir? Aysel. Aysel, neçə yaşın var Aysel? 17 yaşın var, nişanlanmışsan. Nə xəbərdir, nə olub tələsirsiniz? Bu kətdə yaşayırsan? Bu kətdə yaşayırsan? İnşallah sənin xeyir işinə gələk. Nikus, sizləri düşünərək, bax belə bir hədiyə paketi göndərib. Həm maya hesabı var, həm şampunu var, həm bədənçik geli var, həm kremi var, həm antifizikantlar var. Burada kişiler için olan antifizikantı verək bu məlumə. Sağ olun. Buyurun. Sağ olun. Nikuslar deyin. Sağ olun. Var olun. Gələn ayaqlarınız var olsun. Eşit bir emel.
Deməli, gün ərzində nə qədər su içiriksə içək, yenə də çay içəndə deyirik ki, oha, ciyərlərimiz sərinləndi. Yayda, qışda, xeyir işlərdə dəxli yoxdur. Hər bir işimizdə bizim yardımçımız, bizim yağımızda ancaq çay olur. Xalamız da bizə qəşək bir pür rəngli, baş sponsorumuz Azərçaydan qəşək bir çay dəmlədi. Ən datlı çay samavar çayıdır. İndi o çay yoxdursa, hə, elə belə çaynik qaynadıb suyunda Azərçayı dəmləyəndə də o çayın ləzzəti, təravəti o suya, çaya keçir. Demək, xaricdə yaşayan azərbaycanlılarımıza qonaq gedirsinizsə, mütləq bax belə bir qablaşdırmalarda çaylar alırsınız. Həm onun içindən istifadə edirlər, həm də qabını suvenir kimi evlərində qoyurlar. Azərçayın müxtəlif çayları var, bitki çayı, paket çayları var, yəni bir dəfəli çayları sağlamlığınızın birbaşa qeydinə qalmış olursunuz. Azərçay, doğma çay. Demək, mətbəxtdə işləyəndə çoxlu belə dörd öküntü olur. Həmin anda biz əlimizə keçən əskilərdən istifadə edirik, amma düşünmürük ki, o əskilər mikrob saxlayır, qoxu verir. Təzdən onu yuyu əziyyətdir, amma son bizləri düşünür, biz xanımları düşünür. Bax, belə bir təmizlik kağızları ilə sırf mətbəxtdə işlətmək üçün ən yaxşı vasitədir. Silirsən, atırsan. Silirsən, atırsan. Buyurun. Əllərinizi həm gigiyenik tərəfdən mikrob saxlamır, silirsiz, atırsız. Kimin ağrıyır canı? İçilən çay doğma olmalıdır. Xoş ətir və rahatlıq verməlidir. Min bir dərdin dərmanı çay, çay, çay. İçinizi isitməli, söhbətlərə dad, xeyir işlərə şirinlik qatmalıdır. Çayın sayı olmaz, içdikcə için bizi birləşdirən səbəbdir çay. Azərçay, doğma çay. Sun, qutu və yaş antibakterial dəsmalları ilə həm özünüzün, həm uşaqlarınızın qayğısına qala bilərsiniz. Bundan əlavə yumşaq teksturası ən həssas əşyalarınızın səthini cızmadan təmizləyəcək. Müxtəlif dizaynda, görkəmdə olan qutular hər cür ev əşyası və avtosalon interyerinə uyğundur. Sun salfetləri xüsusən ictimai iaşə obyektlərində, kafelərdə, oyun, istirahət və əyləncə mərkəzlərində keçirilən vaxt zaman mikroblardan qoruyan müstəsna məhsula çevrilib. Sun məhsullarından istifadə edin, həyatınız gözəl olsun. Nikos kosmetika brendi yüksək keyfiyyətli məhsulları ilə alıcıların müsbət rəyini qazanıb. Biosens müalicəvi şampunu ilə bazara daxil olan Nikos brendi alıcılara bütün növ saç və dəri tipləri üçün müxtəlif şampun çeşidləri, duş geli, dəriyə qulluq kremləri, təraş üçün köpüklər, təraş sonrası balzam və losyonlar. Həmçinin antiperspirantlar təklif edir. Təbii tərkibə malik olması Nikos məhsullarının rəqiblərindən fərqləndirən əsas amildir. Brendin əsas məqsədi müştərilərin sağlam dəri arzusunu gerçəkləşdirməkdir. Rəsmi sloqanda təsadüfü seçilməyib. Dərinizə dəyər verin. Yorğunluğu üzərindən götürən, yaşlanma prosesini gecikdirən və dərini ölü hüceyrələrdən təmizləyib parlaqlıq verən duş geli sizin gündəli istifadədə ən lazımlı vasitəniz olacaq. Xüsusi minerallar və gliserinlə zəngin bu gellər dəri baxımını təmin edəcək. Yüksək keyfiyyətə malik olan Nikos'un məhsullarını siz supermarketlərdən əldə edə bilərsiniz. Fərhad qardaşımın gözəl insan, gözəl ailə başçısı, gözəl zəhmətkeş insanın toyunda bir iştirak edirik. Deyir, küçələri yaşıl çətiririk, meyvələri meyvə ətiririk, anamdır, anam xətiririk, övladlarım mərdi mənim, ofçu bərə, kəndim mənim. Thank you.
sarayıdır. Gidin görək Astarada. Toyda azad telələ qarşılaşacaq. Ay, tamaşaçılarımız verişmiş. Bu qədər növbədərdə görüşmək ümidilə. Hələlik.